İran Rusiyaya güclü partlayıcı xüsusiyyətə malik olan 18 muhadir altı ağır pilotsuz uçuş aparatı təhfil verib. Rusiya mediyası qeyd edir ki, Ukraynanın kritik infrastrukturuna zərbələr davam etdiriləcək. Müharibənin 1 ilinin tamam olma sərhəfsində Rusiya istehsalı olan raketlərdən və İranın pilotsuz təyyarələrindən istifadə edilməsi artıq gizlədilmir. Bundan əvvəl istifadə olunan məşhur şahiddən fərqli olaraq kamikatsiya kimi istifadə ediləcək muhadir altı təkrar bombardmanç onlar üçün nəzərdə tutulub. Yəni istifadə ediləcək pualların xüsusiyyətlərində hücum, kəşfiyyat, müşahidə və yanğın çıxara bildiyi qeyd edilir. Bu cihazın qiyməti haqqında dəqiq informasiya yoxdu, lakin pilotsuz uçuş aparatlarının sinifinə və xüsusiyyətlərinə əsaslanaraq 1.5-4 milyon dollar məbləğində olması haqqında dünya mediasında Yazılar dərc edilir. Terrorçı dövlət olan İranın bu addımı gözlənilən olduğu isə sir deildi. Heç şübhəsiz ki, əldə edilən yeni puallar mülki əhalini Ukraynada hədəf alacaq. Avropa İttifaqı isə İran'a qarşı sanksiyalar tətbiq etməyi niyyətindədir, bunu Avropa Komissiyasının prezidenti Ursula von der Leyen deyib. Rusiya Ukraynadakı döyüş meydanında yüzlərlə İran istehsalı olan dronlardan istifadə edir. Beləliklə biz ilk dəfə olaraq İran təşkilatlarına, o cümlədən "Bloq inqilabı keşikçiləri korpusu ilə əlaqəli olan təşkilatlara qarşı sanksiyalar təklif edirik" deyə xanım Fonderliayn vurğulayıb. Mollə rejimi ilə idarə olunan İranda isə mitinqlər səngimir Xamneyinin amnistiyasına baxmayaraq İran'da etirazçıların əksəriyyəti azadlığa çıxmayacaq deyə məhkumların vəkilləri müsahibələr verməyə başlayıblar. Sentyabr ayından etibarən davam edən hökumətə əleyhinə etirazlar fonunda İranın ali dini lideri Ayətullah Əli Xamneyi ötən həftə on minlərlə insana amnistiya və ya cəzaların azadılması barədə göstəriş verib. İnsan hüquqları qruplarının hesablamalarına görə, Məhsa Əminənin ölkədə Əxlaq polisinin nəzarətində olarkən ölümü ilə bağlı nümayişlər başlayandan bəri 20 minə yaxın adam həbs edilib.